Dünən axşam Keyxanım ləqəbi ilə tanınan aktrisa Ülviya Əliyevanın toyu olub. ŞOTV-nin məlumatına görə şəhər restoranlarından birində başlayan məclis mediaya qapalı keçirilib. Tədbirdə bir çox şov-biznes nümayəndələri iştirak edib. Onlar toydan olan görüntüləri sosial şəbəkələrdə paylaşıblar. Qeyd edək ki, aktrisanın həyat yoldaşı Manah Muxtarov Rusiyada yaşayır. Bu, Manah bəyin ikinci evliliyidir. Onun ilk nikahından bir qız övladı var. Rusiyada yaşayan Manah bizneslə məşğuldur. Cütlüyün toyu həm Bakıda, həm də Rusiyada gerçəkləşəcək. Onu da əlavə edək ki, bu 37 yaşlı Keyxanımın da ikinci evliliyidir. Aktrisanın ilk evliliyi öz həmkarı ilə olmuşdu. Allah xoşbəxt eləsin. Orxan Şirinli, ŞOTV. Təşəkkür edirik, çox sağ ol. Sənə minnətdarıq. Bir dana belə qızışdırdığına görə hər şey zəhmət olmasa. İzləyib, ölkə gündəmindən məlumatlar əldə etmək istəyirsinizsə, Orxan Şirinli TV yazıb, abunə olaraq bildiriş butonuna basmağı unutmayın.